deməli Bərdə rayon mərkəzi xəstəxanası 60 gün dəfələrlə sorğu, vəkillərimin dəfələrlə sorğu göndərdiyi sənəti 60 gün tamam olandan sonra məhkəmə qərarından 3 saat sonra verdilər. Deməli bu da göstərir ki, burada bir qurama iş var. Niyə bunu 60 gün müddətində vermədilər? Məhkəmə qərarından 3 saat sonra verdilər. Bir müddət əvvəl Bərdə rayon sakini Türbəndiyev Nazimin Bərdə rayon Mərkəzi Xəstəxanasının baş həkimi Nizami Mehdizadənin qanunsuz əməlləri barədə kanalımızda müraciətini efirə vermişdik. Şikayətçinin iddiası üzrə başlayan məhkəmə prosesində isə baş həkim Nizami müəllim öz köhnə qanunsuz addımlarından əl çəkmək niyyətində olmadığını göstərib. Bu barədə daha ilginc faktları açıqlayan şikayətçini ətraflı dinləyək. Salam dəyərli xalqım, hər birinizi salamlayıram. Mən Türbəndəyev Nazim. Deməli, mən ailəmdən ayrılmışam. Mənim yoldaşım üzvü mənşəli şəxsiyyət pozuntusu, şəxsiyyətin dəyişməsi, şəxsiyyətin psixoloji qüsur halı kimi ağır xəstəliyi var. Ona görə də mən uşaqlarımın, iki az yaşlı övladımız var, mən uşaqlarımın ananın himayəsində qalmaması üçün elə bir ağır xəstə uşağı himayə edə bilməz. Bərdə rayon məhkəməsinə iddia qaldırmışam ki, uşaqları alıb öz himayəmdə saxlayım. Bunun üçün, deməli, onu da qeyd edeyim ki, mənim yoldaşım Bərdə rayon mərkəzi xəstəxanasında daimi xəstə kimi dispanser qeydiyyatındadır. Ona görə mənim vəkillərim Bərdə rayon mərkəzi xəstəxanasına dəfələrlə sorğular göndəriblər. O barədə rəsmi sənəd almaq üçün. Deməli, Bərdə rayon mərkəzi xəstəxanası ikisi 6-cı ay 2020-ci il tarixdə Bərdə poliklinikasının baş həkimi Mehdi Mehdizadənin imzası ilə arayış veriblər. Orada arayışda qeyd olunur ki, həqiqətən dispanser qeydiyyatındadır, ancaq xəstənin diaqnozunu göstərməyib. Ona görə mənim vəkillərim təkrar bir də sorğu göndəriblər. Təkrar sorğuda deməli xəstənin diaqnozunu göstəriblər, amma tam göstərməyiblər. Deməli şəxsiyyət dəyişməsini yazıblar, ancaq üzvi mənşəli şəxsiyyət pozuntusundan şəxsiyyətin psixoloji qüsur halını qeyd eləməyiblər. Dostlar, deməli iyul ayının 30-unda saat 11 radələrində bizim məhkəməmiz başladı. Məhkəmədən əvvəl mənim vəkilim gedib həmin arayışı xəstəxanadan götürmək istədi. Verməyiblər ki, hazır deyil, verə bilmərik. Məhkəmə saat 12-də başa çatandan sonra, deməli Bərdə rayon mərkəzi xəstəxanası 60 gün dəfələrlə sorğu, vəkillərimin dəfələrlə sorğu göndərdiyi sənəti 60 gün tamam olandan sonra məhkəmə qərarından 3 saat sonra verdi. Deməli, bu da göstərir ki, burada bir qurama iş var. Niyə bunu 60 gün müddətində vermədilər? Məhkəmə qərarından 3 saat sonra verdilər. Dostlar, deməli, Mehdi Mehdizadə özü öz əlinlə, öz möhürünlə, öz imzasınla yoldaşımın xəstə olması barədə mənim vəkillərimə məktub göndərsə də, deməli, qarşı tərəfə, İkisi 3-cü ay 2020-ci il tarixdə sağlamlıq barədə arayış verib ki, güya bu adam xəstədir. Yaxşı, əgər bu adam xəstə idisə, Mehdi Mehdizadə Bərdə rayon mərkəzi xəstəxanasında dəfələrlə stansiyonar müalicə olunduqdan sonra niyə Mehdi Mehdizadə bunu napravleni verib göndərirdi Bakıya Respublikanskiyə? Bu da Respublikanski xəstəxananın rəyidir. Bu da, deməli, Dövlət Sosial Müdafiə Fondunun Xocalı rayon şöbəsindən bu arayışlar verilib 19 iyun 2020-ci il tarixdə, bir də 13 iyul 2020-ci il tarixdə ki, həqiqətən bu adam xəstədir, deməli, DSMF-nın Xocalı rayon şöbəsindən 110 manat təqaüd alır. Üzvi mənşəli şəxsiyyət pozuntusu və şəxsiyyətin dəyişməsi diaqnozu ilə. Və bu sənədlər də, bu sənədlər də 18-i 3-cü ay, o bir dəqiqə tapın,
18-i 3-cü ay 2023-cü ilə qədər etibarlıdır. Bəs belə ağır xəstiyə Mehdi Mehdizadə hansı əsaslarla sağlamlıq kağızı verir? Öz də sağlamlıq kağızında arayışın hara təqdim olunacağı qeyd olunmuyor. Forma 28-dir. Bunu adi universitetə sənət verən uşaqlara verirlər, işə girmək istəyən adamlara verirlər. Bu cür, deməli, məhkəmə də bizim əlimizdəki bu cür rəsmi sənədləri qoyub, Mehdi Mehdizadənin bir dənə saxta arayışın əsas götürərək uşaqların ananın himayəsində qalması barədə qərar çıxardır. Dostlar, onu da qeyd edeyim ki, mənim ailəmin dağılmasının səbəbkarı Xocalı rayon icra hakimiyyətinin deməli, Cəmilli kənd üzrə nümayəndəsi və Xocalı rayonunun Bərdədəki səlahiyyətli nümayəndəsi Qəhrəmanov Ramizdir. Həmin bu saxta arayışı verən Mehdi Mehdizadə isə Qəhrəmanov Ramizin gəlininin dayısıdır. Deməli, Mehdi Mehdizadənin bacısı qızı Qəhrəmanov Ramizin gəlinidir. Bunlar əlbir olub, mənim ailəmi dağıdıb, indi də mənim uşaqlarıma sahib çıxmağıma hər cür yollarla mane olmağa çalışırlar. Xahiş edirəm, bu videonu paylaşın, mümkün qədər bəyənin və paylaşın, qoyun çox yayılsın, aidiyyəti orqanlara çatsın. Mən Cənab Baş Prokurordan, Cənab Səhiyyə Nazirliyindən xahiş edirəm, bu barədə bir ölçü, bir tədbir görüb, görsünlər ki, Mehdi Mehdizadə xəstə adama nəyə görə saxta sağlamlıq arayışı verir. Çox sağ olun, hər birinizə təşəkkür edirəm.